Ölüm ayrılıqların ən ağırıdır, amma elə insanlar var ki, onların qoyduqları iz ölümlərinin üstündən elə keçib gedir ki, biz onların məzarlarını görəndə belə öldüklərinə inanmırıq. İlhamə Quliyeva da belə şəxslərdən biri idi. Şəxsiyyəti təzadlı, yaratdığı obrazı mənfi cəhətləri ilə yadda qalsa da, onun kamanı ayrılıq nəğməsi çalanda bütün pis xatirələr gecələrin pıçıltısına qərq olub itbat olur. İlhamə Quliyeva 1943-cü il avqustun 17-sində Lənkəranda doğulub. Atası prokuror Məzahir Quliyev, anası xanəndə Tükəzban İsmayılovadır. Atasının işi ilə əlaqədar 5 yaşına qədər Şəkidə yaşayıblar, lakin az müddətdən sonra onun valideynləri ayrılır. Tükəzban İsmayılova Tarzən Həbib Bayramovla ailə həyatı qurur. Birinci sinifə Bakıda gedən İlhamə Quliyeva eyni zamanda fortepiano ifaçılığı üzrə təhsil almağa başlayır. İlhamə Quliyeva doğma atası və atalığı haqqında müsahibələrinin birində belə deyir. Quliyeva İlhamə Məzahir qızıyam. Şöhrət ordeni təqdim ediləndə atamın adı Həbib yazıldı. Həbib Bayramov 5 yaşımdan mənə mənəvi atalıq eləyib. Məzahir Quliyev məni yaradıb, Həbib Bayramov tərbiyə verib. Məzahir müəllim Lənkəranda prokuror olanda doğulmuşam. Mənə var dövlət ailəmdən qalıb. Sonradan görənlərdən deyiləm. Hər iki ailənin tək qızı olmuşam. Miraslar üst-üstə yığılıb, mənə verilib. O, orta məktəbi bitirəndən sonra təhsilini musiqi sahəsi üzrə davam etdirmək istəyir. Ancaq Tükəzban xanım da, Həbib müəllim də qəti şəkildə etiraz edirlər. İlhamə Quliyeva 1960-cı ildə Azərbaycan Dövlət Universitetinin Filologiya fakültəsinə daxil olur. 1962-ci ildə Moskva Ümumİttifaq Tələbə Festivalında birinci yer tutur. Dövlət Teleradio Komitəsi Estrada Simfonik Orkestrının bədii rəhbəri xalq artisti Tofiq Əhmədov onu kollektivə dəvət eləyir. 1963-cü ildə Ziniyyət Əlizadənin dəstəyi ilə ailəsindən xəbərsiz universitetin Sevinç Estrada ansamblında çıxışlar etməyə başlayır. 1964-cü ildə Moskvadakı universitetlər arası Ümumİttifaq Gənc İstedadlar müsabiqəsində iştirak etmək üçün Moskvaya gedir. Anası Tükəzban xanım elə bilir ki, qızı festivala tamaşaçı kimi gedib. Orada Rauf Hacıyevin Azərbaycanım, Tofiq Quliyevin ilk görüş mahnılarını ifa eləyir və yarışmanın qalibi olur. 1972-ci ildə Moskvada keçirilən Azərbaycan bəstəkarlarının gecəsindən sonra Fikrət Əmirov onunla görüşür və ona yaxşı mahnılar yazacağını deyir. Və beləcə mən səni araram, göy göl, gülür ellər, gülərəm gülsən, de görüm nə eləmişəm kimi mahnılar bəstələnir. İlhamə Quliyeva 1980-ci ildə Faiq Mirmövsümov adlı şəxslə ailə qurur. Ancaq bu evliliyin ömrü çox qısa olur. Bir müddət Mirmövsümova soyadı daşıyan İlhamə xanım onun soyadından imtina eləyərək yenidən Quliyeva soyadına qayıdır. İlhamə Quliyeva ikinci dəfə ailə qurmur. Sənətçi Süleyman Rüstəmin, Teymur Elçinin, Vaqif Səmədoğlunun, Baba Vəziroğlunun, Vahid Əzizin, Xanım İsmail qızının, hətta William Shakespeare'in sözlərinə mahnı oxuyub. İlhamə Quliyevanın dediyinə görə uzun illər qaçqın, məcburi köçkünlərə yardımlar eləyib. Müharibədən zərər çəkmiş 7 ailənin dolanışığına köməklik göstərib. Müğənni xalasının nəvəsi Orxan adlı oğlunu oğulluğa götürür. Ona öz övladı kimi baxır, toyun eləyir. Lakin müğənninin ölümündən sonra İlhamə xanımın qohumları ilə Orxan arasında miras davası baş qaldırır. Və məlum olur ki, İlhamə Quliyevanın tək varisi oğulluğu deyil. Deyilənlərə görə müğənninin Flora adlı qız övladı olub. Flora ilə 13 saylı məktəbdə bir sinifdə oxuyan, hal-hazırda Rusiyada yaşayan Gülzar Vəliyeva belə xatırlayır. Biz İlhamə Quliyevanın qızı ilə bir sinifdə oxuyurduq. Yasamal rayonu 13 nömrəli məktəbdə B sinifini bitirmişdik. Həmin vaxt Flora xanım bilirdi ki, onun anası İlhamə Quliyevadır. Həmçinin İlhamə xanım onun təhsili və geyimi üçün pul da verirdi. Amma bu haqda danışmaq istəmirdi. Çünki anası onu övlad kimi qeydiyyata almamışdı.
Biz 10-cu sinifdə oxuyanda İlhamə Quliyeva məktəbə gəlmişdi. Qızı dedi ki, onu görmək istəmirəm. Mənim anamdırsa, məni övladlığa götürərdi. Mənim bildiyimə görə həmin qızı İlhamə xanımın yaxın qohumu saxlayırdı. Flora xanım bildiyimə görə Yasamal rayonu ərazisindəki qəbirstanlıq tərəfdə yaşayır. Mən Bakıya gedəndə, sinif yoldaşlarımla görüşəndə onu da soruşdum. Ancaq onunla görüşə bilmədim. Miras qalmaqalında qızının adı hallansa da, özünü müğənninin qohumu kimi təqdim eləyən Əli Mirəliyev bu fikirləri təqzib eləyib. Belə bir şey yoxdur. İlhamə heç vaxt ana olmayıb. Onun uşağı olmayıb. İlhamə Quliyeva sağlığında bir çox həmkarları ilə küslü olub. Onun adı tez-tez Flora Kərimova, Naspəri Dostəliyeva, Elza Seyidcahanla müxtəlif qalmaqallarda hallanıb. Hətta o, Naspəri Dostəliyevaya məhkəmədə qalib gəlib və ondan 25 bin manat pul alıb. 1994-cü ildə Həbib Bayramov dünyasını dəyişəndən sonra Tükəzban İsmailova səhnələrdən gedir. O, oxumağa yox, susmağa üstünlük verir. Bu hadisələr təbii ki, İlhamə Quliyevaya da böyük təsir edir, o da bir müddət ortadan itir. Bir gün Faiq Sücəddinov ona zəng edib deyir ki, sənin üçün yeni mahnı yazmışam. İlhamə Quliyeva oxumaq niyyətində olmadığını deyir. Ancaq Faiq Sücəddinov Neylərsən mahnısını ona pianoda çalmağa başlayır. Və İlhamə Quliyeva bundan təsirlənir, bu mahnını oxumağa qərar verir. Və Neylərsən mahnısı İlhamə Quliyevanın karyerasında dönüş nöqtəsi olur. Xalq artisti İlhamə Quliyeva 25 fevral 2016-cı ildə tromboemboliyadan vəfat edir. 26 fevral 2016-cı ildə 2-ci Fəxri Xiyabanda. Anası Tükəzban İsmailova, atası Həbib Bayramovun yanında dəfn edilir. Onun dəfninə qara geyinib gələn sənət adamları, dostları, düşmənləri, tabutuna barmağını, ucunu toxundurmaq istəyən pərəstişkarları, bir sözlə hər kəs İlhamə Quliyevanın ölümünü fakt kimi qəbul etsələr də buna heç cür inana bilmirdilər. Səbəb onun hər zaman özünə inamlı olmasından. Mən 100 il yaşayacağam. Ölüm hələ məni qarşılamağa tələsməsin deməsindən qaynaqlanırdı. Amma məncə onu tamaşaçılarının yaddaşında ölümsüzləşdirən sənətkar olması idi. Növbəti videoda görüşənə qədər. Videonu bəyənib kanala abunə olmağı, şərhlərinizi bölüşməyi unutmayın.